Salam Hüsale, yeniden özellerimizde YouTube kanalında Qəlb Yolu rubrikamızda hoş gördük. Bugün yine farklı, maraqlı ve insanlara gerekli bir mövzuya müraciət etmek istedim. Çevremde kim varsa, həmişə dediğim bir şey var, en məşhur tərəflənən həkimdən uzaq olmaq lazımdır. Bu mənim sənim fikrimdir. Qaldı ki da veganlıq həyatına, onlar zaten uzaq gəzirlər, mən belə başa düşünürüm, artık sən uzaq gəzirsən. Mən özüm bir neçə həkimə başa salası olmuşam ki, vegan nə deməkdir və bitkilərlə necə qidalanmaq olar? Tək bitkilərlə necə, yəni mən həkimlərə, terapevtlərə, bir çox terapevtə başa salmışam. Nəticəsi nə olur? Neynədilər? Sözün deyim, yox, çox böyük maraqla qulaq asırdılar. Çox böyük maraq. Yəni bu mənim biraz, ona görə dedim ki, onların əlində resurs yoxdur. Başa düşürsən, onlar bəlkə də istəyərdi ki, preventiv medisina ilə məşğul olsunlar da, yəni insanlara qoymasınlar, xəstələnsin. Ama sen demiş onda da həkimin gəlir yeri olmaz, onda da böyük farma bizneslər bankrot olarlar. Ümumiyyətcə... Hamı kənddən şəhər yox, şəhərdən kəndə köçməli olar eləmi? Bəli, ama həkimin əlində, həkim otursa, biraz vaxt ayırsa, araşdırsa, baxsa indi dünya ümumiyyətcə hansı istiqamətdə gedir və nutrisiologiya hansı istiqamətdə gedir, yəni məncə bir çox həkimə o faydası deyə bilər ki, bir tərəfli fikirləşməsinlər ki, ət mütləq insana lazımdır. Tamam, o zaman mən susuram və faydalı eləməklərini keçid alırım. Səhəl, mən beləyəm də, yəni danışınca gedirəm, özünü saxlaya bilmirəm. Məsələn, mən də hər iki tərəfi həmişə anlamağa çalışıram da, yəni mən özüm də çox olub ki, o qədər məyus olmuşam ki, həkimlərdə. Elə özümün egzemam var idi. 30 yaşıma qədər mən egzemalı gəzmişəm dirsəklərimdə və bütün həkimlər, bütün dermatoloqlar mənə deyirdi ki, bəs ət yemirsən. Yo yo yo, yəni yumşaldıcı kremlərdən, nəmləndirici kremlərdən istifadə elə. Yəni bu sən həyatında belə yaşamalısan. Mütləq. Və bəlli olur ki, mən süd atandan sonra sən demə məndə südə qarşı allergiyaymış bu egzema və mən də ona qədər içində süd olan kremlərlə mən bu egzemamı sağaltmağa çalışırdım. Yəni bir dənə həkim də olsa mənə demədi ki, ay balam, get prob elə bir aylıq bu südü rasiondan çıxab, gör nə tər olursun. Yəni bir ayın içində mənə bu təsir elədi də. 30 illik. Aha. Ona görə miflər çoxdur da. Yəni insanlar çox qorxur. Çünki insanlar həkimlərə güvənir və həkim ona deyirsə ki, sən heyvan zoologu yeməlisən. Yəni mən necə anama güvənirdim? Çünki anam o məlumatı alıb da. Yəni onun beyninə o məlumatı yedirdiblər. Və o da bu məlumatı mənə ötürür. Sən heyvanları yeməlisən, yoxsa sən xəstələnərsən, ölərsən və s. Və mən 7-dən artıq ki, heyvanları yemirəm və mənim sağlamlığım günü-gündən düzəlir. Yəni mən 7 il əvvəl yaşımdan çox daha çox yaş verirdilər mənə. Hardasa 6-7 il üstə gəlirdilər yaşımın. İndi isə 6 il geriyə gedirlər. Yəni... Yaxşı gəlin, öz tanışlığımızı deyilə. Mənim ilk reaksiyam sizə də. İndi biz video gərəksiz deyirik, amma əslində Hüsalənin artıq qəlbim şah köşəsində yerləşdirmişəm. Hüsalə, əslində doğrudan ilk fikirləşdiyim bu oldu. Yəni, iş yoldaşlarımın da yəni deyim ki, qızın üzündə xüsusi bir insani sima var. Yəni, doğrudan yəni, mən bunu sən mənə vadar eləmədim ki, biz sonra bildik ki, əslində bu söhbətlər var və biz YouTube-a video çəkməliyik. Yəni mən ilk görüşümü dedim ki, yəni nəsə var, yəni bu kütlədə olmayan bir necə deyim, hissdir, bir simadır. Yəni həqiqətən də özünü göstərir, həqiqətən də özünü göstərir. Nə gözəl o, insan kimi amma doğrudan da bu insanın daxilindən gələn bir şeydir. Yəni mən əgər ölüm yemirəmsə, aqressiya yemirəmsə, qorxu yemirəmsə, bu mənim həm daxilimdə, həm zahirimdə özünü bir üzə verir də. Yəni insan doğrudan da mülayimləşir. İnsanın üz cizgiləri hətta görürsən birdən hərdən deyirlər ki, insanın üzündə nur var da. Yəni nur yağır üzündən. Və bu insan daha çox nurlanır. Necə deyək, işıqlanırsan. Çünki içəridən çox. Həm sənin vicdanın rahat olur ki, sən heç bir canlılara əziyyət vermirsən. Həm sənin bədənində iltihab prosesləri dayandırılır. İndi düzdür, mən mükəmməl qidalanmıram. Mən qızarmış da yeyirəm, fast food da yeyirəm. Yəni vegan o sağlam mövzumuzda, o növbəti mövzumuzda ona açmayaq, ona görə növbəti mövzumuz məhz bu insan həyatı və sağlıqlı yaşam olacaq. Və vegan vegetarianlar da onun içində daxil olur. Ona görə buranı qısa yekunlaşdıq bu hissəni.
Çünkü bu ayrıca geniş mövzu değil. Sen ben bunu böyle tez yola vererek. Her birini koyup o birine keçirir ama ben de ikinci hamilelikte ben vegetarianıydım o zaman. Ve benim hekimim bana defalarla demişti ki sen balık ye hiç olmazsa. Balık yemesen şu anda əqli gerilik olacaktı. Yani hatta hekimler... Tərqindesin seni psikoloji travma yaşadırmıştı. Yani aslında elədir. Ve ben dedim ki yok ben balık yemeyeceğim. Yani ben canlı yemeyeceğim. Yok, mənim şu an klas olsun deyə balıklar məhv olsun. Yanaşmaya bak da yani. Öz, sözüm düzü hiç inanmırdım da. Ben artık araştırmıştım özüm için ben bu bir neticeye gelmiştim ki biz can yemeli değiliz. Yani düzdür, süt məhsullarını hala yiyirdim. Çünkü ben ümumiyyətcə düşünürüm ki, ben Azerbaycanda vegan olabilmərəm heç vaxt. Yani, Azerbaycanda ben vegetarian olarak kalacağım. O vaxt öyle düşünürdüm. Ama deyirsən, düşündüğünü düşün. Ama sırf vegan olandan sonra ben anladım ki, ne kadar asanıymış da aslında vegan olmak. Ha, ve insanlar hatta yandırır, hekimlerin arasında bu korku hissi var. Ona göre hekim olmayan insanlar da, yani mühendisler, ne bileyim, müellimler vesaire, onlar ümumiyyətcə korkurlar ki, ben vegan olsam, ben yəqin ki, xəstə düşüb öləcəm. Şöyle, ben ümumiyyətlə her bir sənət sahibine hürmetle yanaşıram, ama yani bunu demesem, özümü borçlu hissedirim. Eğer bu video çekilirsem, məncə bu söz deyilməli. Ümumiyyətlə, həkimlər nəyi oxuyurlar, biraz o da mənə qaranlıqdır. Yəni, nəyə təbliğ edirlər? Çünki mən belə başa düşürüm ki, həkimlər üçün insan həyatı yox da alacaqları önəmlidir. Mən belə düşünürüm. Bir 6 il müalicə alan bir insan kimi, yəni bu qənaətə gəlmişəm ki, yəni, həkimlər bizim həyatımızı fikirləşmirlər. Bəzi insanlar da digər canlıların həyatını fikirləşmədikləri kimi. Bu məsələnin bir tərəfi. Qaldı ki, ikinci tərəfi, belə bir sual verim. Əgər həkim olsaydın, sənə 100% bu sual verərdim. Bəs, əziz, hörmətli həkim, elə insanlar var ki, heç onlar balıq nədir bilmirlər. Maddiyyatları çatmır. Yəni, dağın yəni, ən pik nöqtəsində qalır, heç bilmir balıq nədir. Adam heç yüzünü görmüyüb. Heç onun vaxtı yoxdur, necə deyim, əkindən, biçindən, mal kəsdiyin gündə. Nə bilim, gedib nəsədə, yəni toyuqların sayını çoxaldıb, çoxlu yumurta götürsün. Yəni, məgər onlar ölür, ən sağlıqlı olanlar da onlardır, xəbərim var. Biləm sənə xəbər var, həkim olsaydı bu sağlıq için. Amma mənim anam həkimdir. Ona görə mən sənə bir şey deyim. Mən həkimləri niyə başa düşürəm bir tərəfdəndir. Çünki həkimə nəyi keçiblərsə o oxuyan zamanı da, elə də düşünür, yəni o tərzə də düşünür, o prinsiplərə də əsaslanır. Bəs sən bu qənaətə necə gəldin? Sənə də başqa şeylər keçmişdin. Mənə də başqa şeylər keçmişdilər, sadəcə o deyirə biraz qutudan kənara çıxdı. Yəni bir çox həkimlər qutunun içərisində qalır. Mənim anam kimi tutam ki, o qutunun içərisində qalır. O hesab edir ki, ona deyilən həqiqətlər ali həqiqətdir. Yəni bunun fərqli bir nöqteyi nəzəriyyəsi yoxdur. Ona görə mənə anam ömrü boyu demişdi ki, sən mütləq can yeməlisən. Yəni deyir ki, sən heyvan zilalı yeməsən, heyvan əti yeməsən, sən xəstələnəcəksin, sən uşaqların olmayacaq, sən gələcəyin anasısan. Yəni bir çox indi insanlara nə deyirlər? Çox deyirlər. Belə deyirlər, normalda belə deyirlər. Heyvansan, heyvan əti yemirsən. Nəyin əlaqəsi ilə heyvan deyiləm də, heyvan əti yemirəm də. Yəni özləri dillərlə deyirlər, amma özləri dediklərinə inanmırlar. Yəni mən həkimləri ona görə başa düşürəm, amma həkim də öz üzərində çalışmalıdır da. Yəni həkim də o var preventiv medisina, bir də var artıq sən xəstələnəndən sonra səni sağaldırlar. Həkimlər səni sağaltmaqla məşğul olmalı deyirlər. Həkimlər sənin xəstəliyin qarşısını almaqla məşğuldurlar. Bununla da məşğul olmaq üçün həkimlərə yetərincə resurs verilməyib. Yəni onlara deyilmir ki, qida, sənin yediyin qida hər şeyi həll edir. Və həkimlər ümumiyyətcə nutrisiologiyaya keçmir. Azərbaycanda həkim nutrisiologiyaya keçmir. Azərbaycanda həkim var. Yəni bu insan nutrisiologiyaya keçmirsə, bu insan necə bilə bilər ki, sən necə düzgün qida alamazsın? Çox istəyir, bir xatirə danışa bilərəm sənə. Hə, buyur, əlbəttə. Biraz mövzumuzdan kənar olsa da mən bunu danışmaq istəyirəm, çünki bu mənim ən yararlı yerimdir. Son bu bir ilin söhbətini deyirəm. Bir həkimə getmişdim, adını çəkmək istəmirəm, anti-reklam özdə reklam sayılığı üçün. Və məşhur bir həkimdir. Mənə bir dərman yazıb demək. Dərman sən demə, insanda əks nəticələr verə bilirmiş və insan özündən gedə bilirmiş. Və həkim mənə uyarı eləməyibdir ki, bax bu dərmana sırsansın, bəli, başa salmayıb. Nəsə, mən də dərman atmışam, üçün işə getmişəm. Yaxşı ki, mən işdə atmışam o dərmanı və mən işdə olmuşam. Sən təsəvvür elə ki, mən yolla küçədə olsaydım,
yoldaşım yanında olmasaymış. Baş travması. Yani her şey. Yol keçdiyim yerdə maşındı, vurdu, öldürdü, öldürdü. Həkim yanına nəsə mənə aparıblar və deyirik ki, bəs bu nədən yaranır? Deyir, filan dərmanı. Deyirik, bəs niyə demirsiniz ki, bu filan dərmanı? Həkimin verəcəyi cavab. Nə ola bilər? İnstruksiyada yazıb da oxuyun. Xeyr, olsa yaxşı da olacaq. Deyir ki, hə də, ola bilərdi də, şeydir. Yəni normal bir İnsan halda. İnsan anda yadından çıxıb. Hə, yəni normal bir halda da, hə, bunu yəni sən bilməliydin. Başa düşsən nədir? Hə də, yəni olmayıb gələn səfər nəzərə alarsan. Fikrim çatır sənə, Süsalə. Və o gün çox məsuliyyətsizlik. O gün bugündür. Bütün reseptləri, bütün dərmanları, hamısı nəyin varsa yığdım zibil yeşiyinə. Və çevrəmdə kim varsa, həmişə dediyim bir şey var. Ən məşhur tərəflənən həkimdən uzaq olmaq lazımdır. Bu mənim sənim fikrimdir. Qaldı ki, da veganlıq həyatına. Onlar zətən uzaq gəzirlər. Mən belə başa düşürəm, artıq sən uzaq gəzirsən. Ən çox qorxduqları nədir? Zulal. Mən zulalı hardan alacağım? Protein zulalı. Ay bala, göyərtidə belə zulal var. Göyərtidə belə zulal var. Yəni, inək hardan alır zulalı? İnək ət yemir, inək göyərti yiyir. Də otu yiyir. O otdan zulalı olur, onu inək boyda. Biz də sonra bu inək kəsib yiyir ki, zulal alaq. Halbuki elə ilkin zulal həmin otun içindədir. Yəni, bitkilərdə, papallarda, mərcidə ən gözəl zulaldır, ümumiyyətcə. İnsan bədəni üçün. Sözünü kəsirəm, YouTube-da şərh bölməsində biri yazıbdı ki, hə, inək otu yiyir, biz də otu yiyən nə yiyirik? Eyni şeydir də, yəni. Olmaz ki, gedib otu yiyək əvəzinə. Bu inək olmasın ortada. Yəni, eyni zuval hər şeydə var. Bütün bitkilərdə zuval var. Hələ indiyə qədər zuval çatışmazlığından ölən insan olmayıb dünyada. İkinci məqam, anemiya. Qan düşür, dəmir düşür. Dəmir yoxdur, bizə heme ayrında bu heme dəmir lazımdır. Bəzi həkimlər də onu deyir ki, bizə sırf heyvanlardan gələn dəmir lazımdır, bitkilərdən gələn dəmir lazım deyil. Amma hər şeyin bir təri var da. Yəni, mən bədən ondan sonra mənim qanım qalxıb. Halbuki mən qidama fikir vermir. Omega, okey, balıq yemirik, omega yox. Tərpətöyün də deyirlər. Tərpətöyün də çoxdur omega. Yəni, aladır da, alaq otu. Onu dərin yeyin. Özə yamanda çoxdur. Yəni, hər yerdə bitir. Toxum çəngin bitir. Valla, yəni insan ondan can qutara bilmir. Sözünü də kəsəm, sanki Allah gözümüzə soxur ki, qurban olun. Yedə, yedə, yedə. Niyə balıq axtarsan, balıq bunu ki? Valla. Biz də deyirik, yox, yox, pərpətöyün bizə mane eləyir. Pomidor yetişdirməyən pərpətöyünü götürək, pomidor yetişdirək. Yəni, bu şəkil, bu şəhnəndə çiy yemək daha faktalı da var. Bəzilər onu pişirir də, lap. Yox, çiy salatlar da çox qəşəngdir. Bəli, bəli. Həm də belə suludur deyə pərpətöyün çox əl olur salatlarda. Mən də xoşdurum onu, yayda elə. Yaxşı, Füsalə, nə deyim? Yəni, mən sənlə iki əli yox, on əli razıyam. Amma indi videomuzun da çox uzun olmasını istəmirəm. Çünki bu mərhələyə keçid mərhələsində olan insanlar var. İstəyirəm, onlar az da olsa içlərində qalan o qaranlıq tərəfi özləri yəni bizə baxıb, bizi kimi insanlara baxıb, bir az özlərində haqq qazansınlar ki, yəni onlar səhv yolda deyirlər. Və bir az onlara məlumat vermək də əslində məqsədimiz. Kimsə məcbur eləmək fikrimiz yoxdur. Əlbəttə. Hər kəs öz həyatında azaddır. Son olaraq, tamaşaçıdasın, bu mövzu ilə bağlı deyəcəyin var? Əgər siz nəyinsə düzgün olduğunu düşünürsünüzsə, siz fikirləşməyin ki, falan kəs belə deyir, bəs orada belə oxumuşdun, bəs bu belə. Siz əgər hiss edirsiniz ki, siz düzgün yoldasınız, siz ondan önce gedin. Yəni, baxmayın ki, insanlar sizə nə deyir. Düşünürsünüzsə ki, siz heyvan əti yeməli deyirsiniz, bədəninizə qulaq asın. Sizə bədəniniz siqnal verir. Qulaq asın o siqnala və dayandırın heyvan ətini. Görün özünüzü necə istəyirsiniz. Yəni, bədəninizə qulaq asaq və onun bizdən istədiyi tələbləri çalışaq yerinə yetirək. Yəni, elə namus torba deyir ki, düzəlsən. Bu qədər. Növbəti videolarımızda görüşmək diləklə deyəcəm, amma öz ədəmizi YouTube kanalına abunə olmağı, rəylərinizi yazmağı, yaxşı yaman, nə istəyirsiniz yaza bilərsiniz, hər halda cavabsız qalmayacaq. Və bizi izlədiyiniz üçün ayrıca təşəkkür edirəm. Müsalə, sənə xüsusilə təşəkkür edirəm. Məni və mənim kimi insanları aydınlatdığın üçün, dəyərli vaxtını bizə ayırdığın üçün və bu videonun ərsiyə gəlməsi üçün əlindən gələni etdin. Yəni, sənə nə qədər təşəkkür edəsəm, azda təşəkkür edirəm. Təşəkkür edirəm, təşəkkür edirəm. Sən çox sağ ol, Könül. İnşallah ki, bu qədər əziyyətin, zəhmətin yerdə qalmaz və bəhrəsini görərsin. İnşallah. Çox sağ ol. Təşəkkür edirəm.